Müsahibim Beynəlxalq Media eksperti Rasto Kujel. Studiyamıza xoş gəlibsiniz. Our guest is international media expert Rasto Kujel. Welcome to our studio. Thank you very much. Pleasure to be here. Mən bilirəm ki, siz monitoring məsələləri üzrə ixtisaslaşıbsınız. Ümumiyyətlə televiziyaların, mətbuatın monitoringi necə aparılmalıdır? I know that you are specialized on monitoring, and my question is, how should we monitor the television and the media? Well, one question is how to monitor it. Another question would be why to monitor it. And I think the main reason is to provide useful feedback to journalists, to media, in a way to show a mirror to them and to let them know what kind of job they do. Burada bir məsələ monitorinqin necə aparılmasıdır, digər bir məsələ isə monitorinqin niyə aparılmasıdır. Mənə elə gəlir ki, monitorinqin aparılmasının səbəbi bir növ mətbuata, yəni jurnalistlərə öz gördükləri işə güzgü tutmaq imkanı yaratmaqdır. Yəni biz onlara öz gördükləri işi bir monitorinq apararaq güzgü tuturuq ki, görsünlər ki, kənardan onların gördükləri iş necə görünür və onlar bu işi necə görməlidirlər, nəyə ehtiyacları var? Because media play very important role in everyday's life, and in elections this is even more important, that they really try to provide objective and fair picture of all parties that participate. Çünki mətbuat gündəlik həyatımızda çox vacib rol oynayır və seçkilər dövründə bunun vacibliyi xüsusidir. Çünki onlar hər bir tərəfin, bütün partiyaların, bütün tərəflərin mövqelərini işıqlandırmalıdırlar və məlumat verməlidirlər. So the role of monitoring is first of all to give information to citizens. You know, this is the job that media do. On the other hand, it is also useful for journalists to see, you know, whether they are doing a good job or not. Monitorinqin rolu isə vətəndaşlara məlumat verməkdən ibarətdir ki, jurnalistlərin, mətbuatın məşğul olduğu iş bundan ibarətdir. Digər bir tərəfdən isə bu jurnalistlərin, mətbuatın özünə onların gördükləri iş haqqında məlumat verməkdir ki, yəni onların gördükləri iş keyfiyyətlidir yoxsa yaxşıdır yoxsa yox. And our role is not to criticize, but I think our role is really to inspire a discussion. Və bizim rolumuz tənqid etməkdən deyil, müzakirəyə təkan verməkdən ibarətdir. Yəqin ki, siz Azərbaycana gəlməmişdən qabaq Azərbaycanda televiziya məkanını xüsusilə izləyibsiniz. Necə qiymətləndirərdiniz? Balans, ədalətlilik necədir Azərbaycan televiziyalarında? Xüsusilə də bu il Azərbaycanda prezident seçkiləri keçiriləcəkdir. I think you have watched Azerbaijani televisions before coming to Azerbaijan. You were introduced to Azerbaijani television space. And how would you evaluate the situation in the Azerbaijani television, especially this year when we have elections ahead? Well, as I said, I mean, it is indeed very important role that particularly television plays in Azerbaijan. It is the main source of information. Və mən bildirdiyim kimi televiziya çox vacib, əhəmiyyətli məlumat mənbəyidir. Xüsusilə yəni Azərbaycanda televiziyanın oynadığı rolu nəzərə alsaq. And there was also the part of the question was about the balance and fairness in the Azerbaijani televisions. Well, in the previous elections, this was a big problem. Keçmiş seçkilərdə, bu ötən seçkilər dövründə bu bir qədər problemli bir məsələ idi. Most of TV channels indeed did not provide fair and balanced picture of all political parties participating in the elections. Bir çox televiziya kanalları seçkilərdə iştirak edən tərəflər barədə balanslaşdırılmış və ədalətli, bərabər şəkildə mövqe əks etdirmirdilər. Of course, the sort of fair approach was only kept
in this free airtime allocation of 4 minutes in the last elections, for example, when all contestants had this opportunity and they were able to meet for these debates. Müəyyən qədər ədalətli yanaşma 4 dəqiqəlik pulsuz efir vaxtı zamanı gözlənilirdi. Hardakı bütün seçki iştirakçıları, seçkiyə qatılanlar dəyirmi masa ətrafında müzakirələrə, debatlara qatılırdılar. But I think it's important for people to see different views also in the news. Ancaq mənə elə gəlir ki, insanlar üçün xəbərlər zamanı da müxtəlif baxışlarla tanış olmaq, müxtəlif baxışların əks etdirilməsi insanlar üçün vacibdir. And this is something which again was problematic, that we did not see pluralism and balance in the news programs. Və yenidən qeyd edim ki, bu problemli məsələ idi, çünki biz xəbərlər verilişlərində balans və pluralizmin gözlənildiyinin şahidi olmadıq. I cannot comment about the situation at the moment because I'm not doing any media monitoring, so we will have to wait and see how these upcoming elections will be covered. Və hal-hazırki vəziyyətlə bağlı mən heç bir şərh verə bilmərəm, çünki mən hal-hazırda monitorinq aparmıram və biz məncə gözləməliyik və nəticələrdən, bu seçkilərin nəticələrindən sonra bu barədə danışa bilərik. But all I can say is I can also use this opportunity and I can really call upon journalists, to really try to really do a better job, in terms of covering all these important issues for Və onu da qeyd edim ki, mən bu fürsətdən istifadə edərək bütün jurnalistlərə, bu jurnalistlərə bütün vacib, əhəmiyyətli məsələlərin işıqlandırılması üçün belə deyək, onları buna çağırmağa çalışdım. Yəni burada olmaq fürsətindən istifadə edərək. Mən sizə bir qədər fərqli sual vermək istəyirəm. Siz dünyanın müxtəlif ölkələrində belə monitorinqlərlə bağlı təlimlər aparırsınız. Məsələn, Azərbaycan mətbuatını hansı ölkələrlə müqayisə etmək olar? You are doing these monitorings in different countries of the world. Which country would you compare Azerbaijan with? I usually prefer not to make comparisons. Adətən mən müqayisələrə üstünlük vermirəm. Because I think I personally find these comparisons always a bit misleading. Çünki adətən bu cür müqayisələri mən yanlış hesab edirəm. We have worked in about 47 different countries by now. Bu vaxta kimi biz 47 müxtəlif ölkədə işləmişik. And what I would like to say is that we always try to help those who are really interested to learn how to cover election campaign. Və onu deyə bilərəm ki, bu vaxta kimi seçki kampaniyasını işıqlandırılmasını öyrənmək istəyən insanlara biz yardımcı olmuşuq. So we work with international observers, we work also with media outlets, with regulators. I think, again, for us, rather than making any comparisons, I think in each country we are trying to help people, to get more objective information. I think this is the most important. Biz beynəlxalq müşahidəçilər, mətbuat orqanları, tənzimləyici qurumlarla işləmişik və hər bir ölkədə bizim çalışdığımız məsələ bundan ibarət olub ki, insanlara düzgün məlumat ötürülməsinə yardımcı olaq və mənə elə gəlir ki, ən vacib olanı da budur. In 2010, for example, we worked in Myanmar. In Burma. 2010-cu ildə məsələn biz Myanmarda, Birmada işləyirdik. The situation was extremely difficult for journalists there. There were many journalists who were imprisoned. Especially the state
TV channels were really focusing only on the government activities. Oradakı jurnalistlər həddən artıq çətin şəraitdə işləyirdilər və yəni jurnalistlərin əksəriyyəti də hökumətin fəaliyyəti üzərində fokuslaşmışdı. I can say that now the situation has really changed. You know, there have been really improvements there. Of course, it remains to be seen how genuine these changes are, but certainly I believe that the situation has really improved. Və hal-hazırda orada vəziyyət xeyli dəyişib. Yəni əlbəttə ki, bir qədər bu ümumiləşdirmə olardı ki, yəni əsaslı şəkildə dəyişdiyini demək olmaz, amma yəni qeyd deməliyəm ki, xeyli təkmilləşmə biz müşahidə edirik. I have also recently worked in Georgia. Bu yaxınlarda həmçinin mən Gürcüstanda işləyirdim. The public television in Georgia was very interested to improve its coverage of elections. Gürcüstandakı ictimai televiziya öz işıqlandırmasını, yəni öz işini təkmilləşdirməkdə çox maraqlıydı. So during last elections, I was working with them, helping them to actually determine how much time they should give to different political parties. Son seçkilər dövründə mən onlarla işləyirdim və onlara hər siyasi partiyaya nə qədər vaxt ayırmalıdılar, işləri necə qurmalıdılar, bu məsələlərdə yardımcı olmuşam. And it was assessed as the most objective television during those last elections. Və axırıncı seçkilər müddətində onlar ən obyektiv televiziya olaraq qiymətləndirildilər. İndi qeyd etdiniz siz, biz ruporçuluqdan danışaq. Media rupora dönən ölkələrdə vəziyyəti necə qiymətləndirirsiniz? Eyni zamanda sualımın davamı olaraq, internet mediası ruporçu mediaların fikirlərinin çox şaxələnməsinə kömək edirmi? Çünki bir çox mütəxəssislər deyir ki, artıq internet televiziyaları çap mediasını və digər mediaları artıq üstələməkdədir. Ruporçu media deyəndə siz? Ruporçu bilirsiniz nədir? Yəni, elə bilin ki, bir fikri həmişə diktə eləyəndə belə liderin ruporu da, onun mikrofonu. Well, there are some types of media outlets which always propagate the same ideas. What do you think about this kind of media outlets? And some internet media outlets, they become like groupers. Some media, internet media outlets, they all also start following this kind of media outlets, which always propagates, dictates the same idea. And also there is an opinion that internet media is taking over the print media. What do you think about this? Right. Well, I will start with the last part of the question. Sualın mən sonuncu hissəsindən başlayayım. Internet plays a very important role these days. İnternet bugünkü günümüzdə çox mühüm rol oynayır. It's breaking many barriers. It works as a mobilization tool. You can say that simply pretty much everyone now can report on what he or she sees. Yəni bugünkü günümüzdə son dövrlərdə bir çox bariyerləri aşır və siz özünüz də görə bilərsiniz ki, demək olar ki, hər kəs öz gördüyünü əks elətdirə bilir, hər kəs öz gördüyü məlumatı yaya bilir. So it's very difficult to really hide information as it was possible maybe before, when people didn't simply know. Now all you need is you need to take a telephone, you know, and you can record, you can take pictures, you can put it on internet, and everyone can see it. Yəni artıq məlumatı öncələrdə olduğu kimi gizlətmək çox çətin, demək olar ki, mümkün deyil və insanları artıq telefonu olan hər bir kəs götürüb sadəcə çəkə bilər, gördüyünü çəkə bilər və sonra internetdə qoyub yaya bilər. At the same time, it is still television, which is still more important source of information about politics.
Amma eyni zamanda siyasət haqqında, televiziya siyasət haqqında ən vacib məlumat mənbələrindən biri olaraq qalır. But certainly there is a very interesting interaction between the new media and the so-called traditional media, which is Amma təbii television. ki, yeni media və belə deyək, ənənəvi media arasında çox maraqlı bir münasibət, çox maraqlı bir tendensiya müşahidə olunur. Now to the first part of the question. Və sizin sualınızın birinci hissəsinə qayıtsaq, I mean, you are a journalist. You know what is your role in society. siz jurnalistsiniz və siz cəmiyyətdə rolunuzun nədən ibarət olduğunu bilirsiniz. It's very clear. You have to inform about what is happening. Yəni çox aydındır bu rol. Siz baş verənlər barədə məlumat verməlisiniz. I mean, this is your obligation in front of the public. Cəmiyyət qarşısında sizin məsuliyyətinizdir bu. Unfortunately, when media take different position, unfortunately, when they serve someone else, when they serve, you know, either if it's a political party, if it's a government, if it's the media owner, this is not the role of the media to serve someone else and to do propaganda. Təəssüf ki, bəzən mətbu orqanı kiməsə xidmət etməyi seçir, kiməsə xidmət edir və istər bu hökumət olsun, istər bu siyasi partiya olsun, yəni istənilən bir quruma xidmət eləmək və propagandasını, təbliğatını aparmaq bu mətbu orqanının vəzifəsi deyil. I mean, certainly there is a difference when it is done by newspaper or internet, and there is a difference if it's done by television. Və təbii ki, burada fərq var. Əgər bu xidmət belə deyək, qəzet tərəfindən və yaxud internet tərəfindən göstərilir, yoxsa televiziya tərəfindən, bunlar arasında fərq var. The highest obligation is on public and state television. Ən böyük məsuliyyət ictimai televiziya və dövlət televiziyasının üzərinə düşür. Because these television channels are paid from the budget, from all our money. Çünki bu televiziya kanalları büdcədən, yəni sizinlə bizim maliyyə vəsaitlərimizdən maliyyələşir. So they do have an obligation to be impartial. Yəni onların tərəfsiz olmaq kimi bir məsuliyyəti var. Private TV channels receive licenses. Özəl televiziya kanallarına lisenziyalar verilir. And there is a limited number of licenses in every country. Və hər bir ölkədə bu lisenziyaların sayı məhdud saydadır. I'm talking about terrestrial licenses. Yəni bu açıq havada yayımlanma üçün verilən lisenziyalar nəzərdə. So if they receive what is not private but public property, they should also fulfill some obligations for the public. Yəni onlar bunu əgər özəl yox, ictimai mülkiyyət olaraq əldə edirlərsə bu lisenziyaları, onlar da ictimaiyyət qarşısında müəyyən məsuliyyət hiss etməlidirlər. And these obligations are usually stipulated in legislation, so they should be objective and unbiased also in the news programs. Bu məsuliyyətlər də qanunla təsbit olunur, onların ikili davranmaması və obyektiv olması ilə bağlı. Bunlar başa düşüləndir. Məni bir məsələ də maraqlandırır. Bu günlərdə Azərbaycanın Milli Məclisi Parlamenti difamasiyanın internetə də, internet kütləvi informasiya vasitələrinə aid edilməsindən bağlı qanun qəbul edibdir. Beynəlxalq aləmdə siz ekspertsiz. Bu necə nizamlanır? İnternet kütləvi informasiya vasitələri. Recently, the Parliament of Azerbaijan has adopted the legislation on defamation over internet, applying the defamation regulations to the internet as well. And you are an international media expert. How are these things regulated in the world media? Okay, well, I have to say that I did not have an opportunity to study in detail this new amendment. Bildirməliyəm ki, bu yeni dəyişikliyi mən kifayət qədər öyrənə bilməmişəm hələ, yəni kifayət qədər tanış ola bilməmişəm. But I can tell you in general how internet
is sort of regulated. I mean, in this field. Ümumilikdə deyə bilərəm ki, ümumi şəkildə deyə bilərəm ki, internet necə tənzimlənir? In many countries, this is something which is not really regulated. I mean, internet in general is not very regulated field. Bir çox ölkələrdə bu yəni tənzimlənən bir şey deyil. İnternet tənzimlənmir. And one reason is that it is almost impossible to determine, even if you have violations on internet, first of all, who you should take as a responsible person. Və ilk öncə hətta internetdə hər hansı bir pozuntuya yol verilibsə, responsible, you mean who will be dealing with this issue? No. Who is responsible for possible defamation on internet? Yəni internetdə bu baş verən defamasiyaya görə kim məsuliyyət daşıyır? Bunu təyin eləmək çox çətindir. Because internet is a global media. You have many websites which are registered in different countries. Çünki internet qlobal mətbu orqanıdır və ayrı-ayrı müxtəlif ölkələrdə qeydiyyata alınmış çoxlu sayda veb-saytlar mövcuddur. So it's not that easy to determine, who is the provider, who is actually, maybe that comment was made by some anonymous person on internet. Who is responsible, this anonymous person or the provider, or so for this particular reason regulators are at the moment a little bit careful not to put such regulations on internet. Və providerın kim olmasını və yaxud hər hansı bir şərhi yazan insan anonim şərhçi də ola bilər. Bunların müəyyən edilməsi çox çətindir və ona görə də hal-hazırda tənzimləyici qurumlar internet üzərinə bu cür qaydaları qoymurlar. İnternet tənzimləməyə çalışmırlar. So I just want to finish. I think certainly there is some content which should not be on internet. That is clear. Əlbəttə ki, aydın məsələdir ki, bəzi məzmunlu materiallar internetdə olmamalıdır. Particularly I'm talking about protection of minors and xüsusilə mən azyaşlıların müdafiəsi barədə, qorunmasılarını danışıram. But at the same time, I think what is important is to acknowledge that internet is a free market of ideas. Amma əsas olan məsələ internetin azad fikirlər bazarı olduğunu qəbul etməkdir. And I think it's always a little bit dangerous if there are attempts to restrict the freedom of expression on internet. Və internetdə fikir azadlığının qarşısını almaq məncə bir qədər riskli məsələdir, təhlükəlidir. Belə bir beynəlxalq termin var ki, informasiya, texnoloji inqilablara qalib gəlmək mümkün deyil. Sən qabaqcadan uduzubsan. Çünki onlar hər saat, hər dəqiqə dəyişir. Məsələn, Çin kimi, İran kimi, Rusiya kimi ölkələr, Türkiyə kimi ölkələr beynəlxalq internet medialarına, internet resurslarına qarşı çıxdılar, amma qalib gələ bilmədilər. Necə hesab edirsiniz? Məsələn, Google-dur, YouTube-dur, sonra Facebook-dur, müxtəlif şəbəkələr var. Bunlar internet kütləvi informasiya vasitəsidir, yoxsa yox? Well, there is an international saying that you cannot take over the technological development because technological development is always faster than you. For example, the countries like Iran, China or Russia, they tried to do it, but they couldn't win in technological development. And what do you think? Do you consider Facebook, Google, YouTube to be international media outlets? I personally don't believe that social media could replace traditional media in the sense of being media outlets. Mən şəxsən inanmıram ki, sosial media ənənəvi medianı əvəz edə bilər, yəni beynəlxalq mətbu orqanına çevrilmək baxımından. I still believe that of course it is a very interesting interaction between these new media outlets and the traditional media. Many traditional media now use
social media as sources of information or potential addition to other sources of information. Əlbəttə, hal-hazırda onların arasında əlaqə var. Sosial media və ənənəvi medianın arasında əlaqə mövcuddur. Çox zaman ənənəvi media sosial mediadan mənbə kimi istifadə edir və yaxud potensial mənbə kimi istifadə edir. But I still believe that we really need good journalists, especially in this 21st century when we have so many sources of information available: internet, television, radio, newspapers. So we still need good analytical journalists who will help us to understand the world around us. Ancaq mən yenə də düşünürəm ki, bizim yaxşı jurnalistlərə ehtiyacımız var. Xüsusilə də 21-ci əsrdə bugün nə vaxt ki bizim ətrafımızda bu qədər çoxlu radio, internet, televiziya mövcuddur, bizə bu zamanda yaxşı təhlil apara bilən, analitik qabiliyyəti güclü olan jurnalistlər lazımdır. Təbii ki, hər şeyi insanlar yaradır. Mənim sualım bu ikinci sualımı aydınlaşdırmaq üçündür. Çünki Azərbaycanın cinayət məcəlləsinə əlavə edilibdir ki, internet kütləvi informasiya vasitəsində difamasiyaya görə 3 ilədək həbs nəzərdə tutulur. Məsələn, mən YouTube kanalında öz televiziyam var deyək ki, orada məlumat yaymışam. Buna görə, məsələn, deyək ki, məni məsuliyyətə cəlb etmək mümkündür. Mən də yaşayıram Kanadada, məsələn. Və bu veriliş mən Azərbaycanla bağlı aparmışam. Bu Azərbaycan, deyək ki, hüquq mühafizə orqanı Kanadada məni cəzalandıra bilərmi? Kanadanın qanunu başqa cürdür, Azərbaycanın qanunu başqa cürdür. Well, the new amendments that was made to the legislation of Azerbaijan stipulates that it considers 3 years of imprisonment of the person who commits some crime in the internet mass media outlet. And the question is, for example, if I live in Canada and I post something on YouTube, can the government launch a criminal case against me because I live in Canada and there is different legislation in Canada, right. It differs from the legislation of Azerbaijan. And this is a very relevant question, and this is exactly what I referred to when I said that it's very difficult to determine who is the perpetrator. Yəni bu sual da sizin bu sualınızı məhz mənim dediyimə birbaşa aidiyyatı var. Mən də məhz bunu nəzərdə tuturdum deyəndə ki, bu qanuna əsasən təqsirləndirilən şəxsin kim olduğunu müəyyən etmək çox çətin olacaq. And I think this should be explained by those authors of this amendment. Mənə elə gəlir ki, bu qanunun müəllifləri tərəfindən izah olunmalı. But let me just tell you one thing. I believe that all defamation should be decriminalized. Və bir şey də qeyd edeyim ki, mən düşünürəm ki, bütün defamasiya məsələləri yəni dekriminalizə olunmalıdır, cinayət hesab olunmamalıdır. I believe, and this is not about internet, this is about any form of journalism. İnternetə aid deyil, jurnalistikanın istənilən formasında. I believe that no journalist should be imprisoned just for what he or she writes. Düşünürəm ki, heç bir jurnalist öz yazdığına görə, öz yazdığı materiala görə həbs edilməməlidir. Yes, they are irresponsible journalists. Düzdür, məsuliyyətsiz jurnalistlər mövcuddur. But they should face libel cases. Every citizen should be able to defend himself or herself through courts, and they could get penalties, they could get fines. But I don't think in the 21st century anyone should be put in prison just for what he or she reports.
Ancaq onlar yəni cərimələnə bilərlər və mənə elə gəlir ki, hər bir vətəndaşın öz maraqlarını və öz hüquqlarını müdafiə etmək haqqı var və onlar məhkəmə vasitəsilə onların üzərinə cərimələr qoyula bilər. Ancaq 21-ci əsrdə kiminsə öz yazılarına görə, yerləşdirdiyi materiala görə həbs edilməsinin düzgün olmadığını düşünürəm. And I think it's a good OSCE practice to decriminalize defamation. Some of your neighbors have already done it, so I think it would be a good time for the authorities of Azerbaijan not to criminalize more media, but to the contrary, to decriminalize the defamation in all media. Və defamasiyanın bir cinayət məsuliyyəti olaraq aradan qaldırılmasını ATƏT-in çox yaxşı bir təcrübəsi var bununla bağlı və qeyd etməliyəm ki, sizin qonşu ölkələrinizdə bəziləri artıq bunu ediblər. Ona görə mənə elə gəlir ki, artıq Azərbaycan hökumətində də vaxt çatıb ki, onlar bu barədə düşünsünlər və mətbu orqanlarında defamasiya hallarının şərtlərini artırmaqdansa bunun əksini, bunun cinayət məsuliyyəti olaraq aradan qaldırılması barədə düşünməlidirlər. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım Beynəlxalq Medi eksperti Rasto Kujel idi. Sağ olun, sağlıqla qalın.